5 ən uzun ömürlü dizel motorlardan danışacağım sizə. 6 silindr dizel motorlardan söhbət gedəcək. Amma əvvəlcə bax bu yağı yadda saxlayın. Çünki etek yağı yağ deyil. Pramoy dərmandır. Litrəsi yeri gəlmişkən 17 manatdır. Yəni bu sadə versiyadır və PAO versiyası da var. Mümkün deyil bu yağ motorunuzu dağıtsın. Mercedes-in 642 motoru ən vəhşi 3 dizel motor sayılır. Sprinterdən tutmuş S klasa kimi və bəzi crossover Mercedeslərin üstündə olur. BMW-nin M57 motoru da bu siyahıdadır. X5-in ilk 2 nəsli 46 Kuza və Semyorkanın üstündə gəlirdi. Bu motoru açmadan 500.000 sürə bilərdiniz. BMW-nin daha bir motoru var ki, dağılmaz dizel motor deyəndə onu da nəzərə almalıyıq. B57 motor. Alümin blokla buraxılan və ilk dəfə 2015-ci ildə 7-ci nəslin, yəni G11-in belə deyək, üstündə gələn motor. Növbəti əjdaha Toyota'nın 1HZ motorudur. 12 klapan, 1 raspred val və 4,2 litrlik mühərriki siz dağıda bilməzsiz və yaxud da. Bu motor əsasən köhnə Land Cruiser'lərin üstündə gəlirdi. Və son olaraq Volkswagen və onun dağılmaz yeganə motoru. İlk Touareg'in üstündə gələn EA, yəni YA897 motoru. Bu əslində 897 modelinin təkmilləşmiş versiyasıdır. 3 litrlik motor və əvvəlki 4 xırda sepin yerinə dəyişilmiş 2 enli seplə, yəni bu motor ən güclü Volkswagen mühərriki sayılır. Bax belə, kanalımıza abunə olun. Bizdə tema bitmir.